Ya Muhammed, əgər bir şəxs bu duanı gündə, ayda, ildə bir dəfə oxuya bilməsə, ömründə cəmi bir dəfə oxusa belə, bu savab işləri görmüş hesab edilər. 40 min dəfə Quranı xətm edər. 40 min gecə Qədir gecəsini tapar. 40 min məscidi təmir etmiş olar. 40 min dəfə piyada həccə getmiş sayılar. 40 min dinar Allah yolunda sədəqə vermiş olar. Ya Rəsulallah, əgər bir şəxs bu duanı sidq ürəkdən yazıb götürsə, 4 kitabı 40 min dəfə oxumuş olar. Duanın tərcüməsi: bağışlayan və mehriban Allahın adı ilə. Pak və münezzəhsən ey Allah, uca məqamlısan ey Rəhman, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey Rəhim, ucasan ey Kərim, cəhənnəm odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey Məlik, uca məqamlısan ey Malik, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey Quddus, ucasan ey Səlam, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey Mömin, uca məqamlısan ey Muheymin, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey Əziz, ucasan ey Cəbbar, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey Mütəkəbbir, uca məqamlısan ey Mütəcəbbir, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey Xaliq, ucasan ey vücuda gətirən, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey surət bəxş edən, ucasan ey təqdiratı müəyyən edən, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey hidayət edən, ucasan ey baqi qalan, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey bəxş edən, ucasan ey tövbəni qəbul edən, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey düyünləri açan, ucasan ey rəhmət sahibi, cəhənnəmin odundan bizə pənah ver ey pənah verən. Pak və münezzəhsən ey seyyidim, ucasan ey Mevlam,